Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Lənkəranda 3 minik avtomobilinin iştirakı ilə ağır yol nəqliyyat hadisəsi baş verib. Xəbər verir ki, hadisə Sütəmurdov kəndi ərazisində qeydə alınıb. Belə ki, Mercedes, Chevrolet Cruze və VAZ 2109 markalı avtomobillərin toqquşması nəticəsində VAZ-ın sürücüsü və onun oğlu hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır.